Mir Mahmud bəy, xoş gəldik. Xoş gəldiniz olsun. Bəy, klassik xalq cəbhəsi partiyası. Xalq cəbhəsi ilə bağlı digər partiyalar da var. Əbülfəz Elçi bəyin ölümündən sonra, yəni özlərini davamçı filan adlandırıldı. Yəni ümumiyyətlə digərlərindən, digər xalq cəbhəsi partiyalarından sizin fərqiniz nədir? Çox maraqlı, cəlbedici və izaha, Azərbaycan gəncinə izaha ehtiyac olan bir sualdır. Nəyə görə? Yəni bu sual varsa, deməli problem var. Yəni nə isə anlatmaq lazımdır. Elçi bəyin sağlığında belə Azərbaycan Xalq Cəbhəsinin və Azərbaycan Xalq Cəbhəsi partiyasının tərkibində kollektiv üzvlər vardı. Ayrı-ayrı qurumlar vardı. Şuşa İctimai Birliyi vardı. Şuşa Birlik Cəmiyyəti vardı. Xocalı adında vardı. Qadın Hüquqları Müdafiə Cəmiyyəti vardı. Yurd İctimai Birliyi vardı. Yəni belə təşkilatlar vardı. Biz isə hərəkat yaranandan bəri yalnız bir lider, bir hədəf və bir təşkilat mövqeyində olmuş adamlarıq. Bunun görə də klassik Xalq Cəbhəsi partiyasının mənsublarını, bu təşkilatın üzvlərini adı AXC, AXCP olanlarla müqayisə eləmək doğru deyil. Heç zaman biz Elçi bəy əleyhinə olmadıq. Hər zaman onun arxasında olduq. Hər zaman onun ideyasını qəbul elədik. Kimi onu mürşid kimi qəbul elədi, kimi müəllim kimi qəbul elədi, kimi lider kimi qəbul elədi. Kim nə cür qəbul elədisə, heç vaxt liderini dəyişmədi. Amma zaman-zaman oldu ki, başqa adamlar oldu və s. oldu. Elçi bəyin dünyasını dəyişməsi ərəfəsində belə bu gün AXCP adlananlar özlərinin qurultayını keçirdib öz partiyalarını elan edəcəkdilər. Hətta bunun çoxlu sübutları var. Sübutlardan birisi 2001-ci il yanvar ayında keçirilən növbədən kənar parlament seçkisində iştirak edən Yurtdaş Partiyasının sədrinin namizədliyinin irəli sürülməsi və AXCP tərəfindən dəstəklənməsi. Yəni, o partiyanın adı Yurd Birliyi, özünün Yurtdaş Partiyasının ehtiyat aerodromunu qururdu. Bundan başqa 98-ci ildə Elçi bəyin iştirak elədiyi sonuncu qurultayda bütün məsələlər artıq aydınlaşmışdı, hər kəs yolunu bəlləmişdi özü üçün. May ayında 98-ci ildə artıq ayrılma baş verməli idi. Lakin hardansa bir komanda gəldi, nə oldusa belə. Bununla bağlı Azərbaycan Xalq Cəbhəsinin Yurt Həqiqətləri adlı 232 səhifəli bir kitab var. O kitabda bütün məsələlərin hamısı var. Yəni adamlar həm cəbhənin üzvü idilər, AXC-nin, AXCP-nin üzvü idilər, həm də yurdun üzvü idilər. Düzdür, bu gün bu məsələ aktuallığını o qədər də qoruyub saxlamayıb. Amma buna baxmayaraq, yəni ehtiyac var deyə bunu deyirik. Bu həmin kitabın elektron variantı da var, istəyənlər baxarlar, oxuyarlar və s. bunlar var. Ona görə də biz hədəf bəlli idi, lider bəlli idi və təşkilat da bəlli idi. O cümlədən də ayrı-ayrı adamların da hədəfləri də bəlli idi, təşkilatları da bəlli idi, liderləri də bəlli idi. Sadəcə olaraq onlar bu təşkilatda qalmışdılar. Elçi bəyin nüfuzu onları saxlamışdı. Elçi bəyin məşhur deyimləri var. Bir əli mənim əlimdədir, bir əli başqasının əlindədir. Əlimi buraxsam deyirsiz, gəlsin iki əli ilə də tutsun başqasının əlindən. Elçi bəyin məşhur ifadəsi var bütün Azərbaycan birliyində belə və deyirdi ki, əlimi sənin kürəyindən götürürəm. Səni məhv eləyərlər və s. bunlar vardı. Və bir də Elçi bəyin ən mühüm məsələ buydu ki, bütöv Azərbaycan birliyi məsələsi, Azərbaycanın bütövlüyü ideyasını o digər təşkilatlar daşımırdılar. Hətta bizə irad tuturdular ki, millət vəkilisən, sənin nə işin var bütöv Azərbaycan birliyində, sən millət vəkilisən, ayrıca imkanlar, geniş filan, səlahiyyətlər və s. Neynirsən sən belə? Yəni bu məsələdə niyə bu mövqeyi tutursunuz? Biz isə Azərbaycanın bütövlüyünün bu qurumda mübarizə aparırdıq, liderimiz də Elçi bəydir, bu gün də liderimiz Elçi bəydir və bu istiqamətdə işlərimizi görürük, davam edirik. Davamlı yürüdük bu yolda, sarpmadıq, ola bilsin haradasa dayandıq, tənəffüs elədik, gücümüz çatmadı. Bu təşkilatın qurucu üzvü olduq, bu təşkilatın qoruyucu üzvü olduq, bu təşkilatı inkişaf elətdirməkdəyik və bu yolda da davam edirik. Adımızı da məcburən 5 il 5 aydan sonra məcburən Azərbaycan qanunlarına görə də dəyişməli olduq. Olduq klassik Xalq Cəbhəsi partiyası. Aydındır bəy, sentyabrın 29-unda Qarabağa azadlıq şüarı ilə miting oldu. Həqiqətən də müəyyən stereotiplər orada qırıldı. İnanmıram son illərdə hansısa siyasi partiya belə bir kütlə ilə miting keçirə bilər. Amma sual yaranır. 1994-2018
Bu illərdə mitingə ehtiyac yox idi mı? Qarabağ azadlıq şüarı ilə. Niyə siz 94-ü götürürsünüz? Yəqin ki, bu Bişkek protokolu atəşkəs məsələsinə görə götürürsünüz. Amma ondan da sonra, yəni 94 bu müddətdə Qarabağla bağlı xeyli tədbirlər olub. Məsələn, bir nümunə deyim, mən onu mitingdə deməyi özüm istəmədim. 10 il bundan qabaq Azərbaycan hökumətinə Qarabağda antiterror əməliyyatı keçirmək lazımdır təklifi ilə müraciət elədi 5 partiya. İmzamızı qoyduq, sənəd təqdim elədik. Buna o qədər diqqət kəsilmədi Azərbaycan hökuməti. Amma Amerika Birləşmiş Ştatlarının Bakıdakı böyük elçiliyi bununla bağlı bizim işçi qrupunun rəhbərini, iki partiyanın sədrini iki dəfə görüşdü, söhbət elədilər, nəzərdə tutmuşlar, yarım saatlıq görüş, saat yarım görüşdülər, izahı istədilər və s. Azərbaycan hökuməti buna diqqət yetirmədi. Hətta siyasi partiyalar bunun əleyhinə çıxdılar ki, nə antiterror əməliyyatı. Amma indi görürsünüz, dövlətdə, cəmiyyətdə, hətta həmin o partiyaların özləri də antiterror əməliyyatından danışırlar. Deməli, vacib məsələlər var ki, biraz elə bilin ki, yanlış siyasətin, sonra astagel siyasətinin və yaxud Azərbaycanın dövlət strukturlarında yerləşmiş erməni pərəslərin və erməni qanı daşıyanların təsiri nəticəsində işlər biraz yuvanır. Əslində, hər zaman olub və bu müddət ərzində də olan bu mitinglərin içərisində son dövrdə, təbii ki, burada olan siyasi partiyalar, onlara baxsaq əgər bir neçə partiyanın çıxmaq şərtində, demək olar ki, orada bütün partiyalar var. Özləri olmayan o bir neçə partiyanın belə aparıcı üzvləri və daimi mitingdə iştirak edən üzvləri orada iştirak edirlər. Bu deməkdir ki, bu miting doğrudan doğruya həm Qarabağ mitingidir, həm də xalqın mitingidir, həm də orada iştirak edənlərin mitingidir. Və yəni olubdur, amma təsir olmayıb indiyə qədər. İndi də arzu olunandır ki, bu mitingdən sonra bari təsiri olsun. Davamı gələcək? İnşallah. Biz növbəti mitingləri keçirəcəyik və bu istiqamətdə Azərbaycan hakimiyyəti Qarabağla bağlı 94-2018-i çox uğurlu dediniz mənim üçün, mənim indi cavabıma görə uğurlu oldu. 1993-cü ildə iyun qiyamı baş verəndə Əbülfəz Elçibəyin milli hakimiyyəti devriləndən sonra Elçibəy məcburən Kələkiyə səfər elədi və bu Kələki səfərində ilk bizə tapşırığı bu oldu ki, Azərbaycan Xalq Cəbhəsi, onda partiya deyildi, 2 ildən sonra partiya olacaqlıq, qərar qəbul elədi. Dövlət, millət, torpaq məsələsində, xüsusilə Qarabağ məsələsində iqtidar müxalifət münasibətləri yoxdur. Biz bu məsələdə hakimiyyət hər hansı bir addım atacaqsa onu dəstəkləyəcəyik. Hakimiyyət yıxılıb, əldən gedib, qiyam vasitəsilə hakimiyyət devrilib. Bu qərar bu gün də qüvvədədir. Bu gün də bunu deyirik. Hakimiyyət əgər bir addım atacaqsa Qarabağın işğaldan azad olunması ilə bağlı, biz hakimiyyətin bu addımın arxasında olacaq. Baxmayaraq ki, müxalifətik, baxmayaraq ki, bütün məsələlərdə ayrı-ayrı problemlərimiz var budur. Və bizim həm də burada özümüzün, Klassik Xalq Cəbhəsi partiyası olaraq və konkret olaraq şəxs olaraq özüm bu fikirdəyəm ki, Azərbaycanda demokratiya ilə alver, Azərbaycanda insan azadlığı ilə alver, istər hakimiyyət eləyir alveri, istər müxalifət eləyir dəxli yoxdur. Bütün bunların hamısına son verəcək Azərbaycan əsgəri. Demokratiyada, azadlıqda və Azərbaycanın suverenliyi də Azərbaycan əsgərinin silahı ilə Qarabağda bərpa olunacaq. Mütləq və mütləq belə olacaq. Qeyd etdiyiniz ki, mitingdə digər partiyalar üzvləri də özləri də rəhbərlər olması da aktiv iştirakçılar gəlmişdi. Bəzi fəallar, bəzi liderlər də həmin mitingə daxil olmasa da qıraqdan seyr edirlər. Burada bir fikir yaranır, sual yaranır ki, təşkilatçılarla onlar arasında hər hansı bir ortaq qərara gəlməyən nəsə bir fikir var idi, yoxsa problemlər var idi. Niyə onlar mitingin tam mərkəzində deyil, qıraqdan seyr edirlər? Bu, hər kəsin özünün öz işidir, sərbəstdir. Mən onu hiss eləməmişəm, görməmişəm. Amma olubsa, normaldır. Biri kənardan baxar, biri belədir, biri mənim kimi özlük gəzdirir ki, ona görə ki, biraz görmək, uzaq görmək imkanları məhduddur. Biri başqa cür olur. Yəni, burada məsələ başqadır. Burada məsələnin kökündə o dayanır ki, Qarabağ hər kəsindir. Azərbaycan insanındır, Azərbaycan vətəndaşındır. Qarabağ torpaqları uğrunda döyüşlərdə şəhid olanların siyahısına baxsaz, Azərbaycanda yaşayan bütün xalqların, millətlərin nümayəndəsi var.
və Qarabağ sağçının da, solçunun da, Qarabağ iqtidarının da müxalifətində, hər kəsin, bütün vətəndaşlarındır. Ona görə də burada iştirak eləmək də hər kəsin doğal haqqıdır, həm də hər kəs azaddır və sərbəstdir. Bir də sosial şəbəkələrdə bu fikir müzakirə olunur ki, mitinqdə niyə siyasi motivlər səsləndirildi və bu nəyə hesablanmışdır? Yəni, burada məsələ belədir. Mitinqdən öncə görürdünüz ki, bizim üzərimizə hansı baskılar vardı. Açığı mitingin başlanmasına 2 sutkadan az qalanda razılıq verildi. Heç bizim inamımız da yox idi. Maraqlı məsələlərdən birisi bu oldu ki, biz mitingə icazə ilə bağlı qanunları pozduğuna görə, yəni icazə yox, əslində razılıqla bağlı, qanunları pozduğuna görə Bakışəhər İcra Hakimiyyətini məhkəməyə verməyə sənəd hazırladıq. Bundan əlavə bəyanat qəbul elədik və məcburən bəyanatda hətta saatı və dəqiqəni göstərdik. 13:05 və indi hansısa bir subyektiv, obyektiv müdaxilə və s.dən bu bəyanat mediaya 14:44-də çıxdı. Mən bunları bilərəkdən deyirəm. Bu 14:44-də bəyanat artıq saytlarda oturandan sonra 15:00-da Bakışəhər İcra Hakimiyyətindən cavab gəldi. 16 dəqiqədən sonra razılığa cavab gəldi. Biz o bəyanatda bütün bu məsələlərdə artıq motivin dəyişdiyini, hakimiyyətin Qarabağa başqa cür baxdığını, bütövlükdə bu Qarabağ məsələlərinə tamamilə yanlış yanaşdığını filan dedik və o nəzərdə tutulan şüarlardan fərqli şüarlar da oldu. Və bizə qarşı hücumlar da vardı. Siz də bilirsiniz, bu gün də var bu hakimiyyətin mitingidir. Hətta bəziləri insafsızcasına və biraz da böyük çıxaraq filan deyirlər, Putin təşkil edib mitingi və s. belə deyirlər və bunlar vardı. Və görürsünüz, hakimiyyətin özündə də, hakimiyyətdə təmsil olunmasa belə, millət vəkili və s. başqa adamlar filan biri dəstək verirdi filan, iş bölgüsü aparılırdı. Bu deməkdir ki, Azərbaycanda tək hakimiyyətlik deyil. Azərbaycanda çox hakimiyyətlikdir, hətta iki hakimiyyətlik də deyil. Azərbaycanda bir struktur razılıq verir, administrasiya razılıq verir, başqası başqa iş görür, həbs eləyirlər. Bax, bu bəyi, Adil bəyi ayın 28-də saat 16:45-də həbs elədilər. 29-da 11:05-də buraxdılar. Saxladılar, buraxdılar, heç nə. Yəni, bu, əgər razılıq verilmiş mitingdirsə, heç bir buna, deyək ki, başqa məsələlər var, çağırılıblar, təşkilatçılar danışılıbdır və s. bunlar olubsa, yəni, bu məsələyə bir mənalı münasibət yoxdur deyə, ona görə də hakimiyyətdə və s. də bunlar vardı. Onun üçün də bizim haqqımızda nə deyilməyindən, necə deyilməyindən asıl olmayaraq, biz belə işimizi görməliyik. Hamı işini görməlidir. Dəstək verən də var, verməyən də var. Orada bilirsiniz nə qədər insanlar vardı, başqa cür düşünən insanlar. Hə, siyasi motiv mütləq çıxmalı idi ortalığa. Nə üçün? Bu siyasi partilər təşkil edib bunu və istər-istəməz çıxmalıdır. Adam biri durur, çıxır, başqa cür danışır. Bu danışığa mütləq yön verməlisən ki, bu onun özünün şəxsi danışığıdır. Ola bilər ki, bu başqadır. Hələ biz orada bəzi məsələləri siyasiləşdirmirdik. Bilərəkdən siyasiləşdirmirdik. Məsələn? Məsələn, deyək ki, digər şüarlar vardı, nəzərdə tutulan şüarlar vardı. Onu epizodik olaraq keçirdi üstündən. Yəni, Azərbaycan hakimiyyəti bu mitingdən ən çox Azərbaycan hakimiyyəti əlində güc iqtidar olduğuna görə, məsuliyyət onun üzərində olduğuna görə maksimum istifadə eləməlidir. Beynəlxalq aləm üçün də, beynəlxalq təşkilatlar üçün də, illərlə heç bir iş görməyən ATƏT üçün də, o cümlədən bizə gah dəstək verən, yata dəstək verməyənlər üçün də, o cümlədən hakimiyyət bunu eləməlidir ki, əgər Rusiya bazasını, hərbi bazasını Ermənistanda yerləşdirib və oradan hər an bizə qarşı bir hədələr eləyə biləcəksə, hücum eləyə biləcəksə və o cümlədən də işğalı o eləyib və torpağı işğal eləyib ermənilərə veribdir, deməli, o bizim strateji müttəfiqimiz ola bilməz. Qonşumuzdur. İqtisadi əlaqələrimiz olsun, heç kəs ona heç nə demir. Son baş verənlər də bunun göstəricisidir. Yəni, bizim sadəcə olaraq Qarabağ məsələsi ilə bağlı apardığımız təbliğat, Azərbaycan olaraq apardığımız təbliğat doğru deyil. Birisi deyir ki, biz mütləq kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv olmalıyıq. Nə üçün olmalıyıq, niyə olmalıyıq biz ona? O, bizim özünün onun təhlükəsizlik şurası var ayrıca, Ermənistan oranın üzvüdür. Ermənistan bizim torpaqlarımızın üzərində işğalını keçirdib və bu gündə iş görür, bunları görür, bütövlükdə bunu aparır. Rusiya bizə silah verir güya, vaxtı keçmiş, müddəti, sınaq müddəti keçmiş, istifadə müddəti keçmiş zadları. Cəmaat gülür bizə, hərbi mütəxəssislər bizə gülür. Belarusiyadan gələni, Rusiyadan gələni gülür ki, biz hələ də sıradan çıxarılmış artıq ehtiyatda ol, belə deyək ki, istifadəyə yararsız olan silahlardan yararlanır və Rusiya bunları bizə satır. Rusiya bunları, üzr istəyirəm, bunları almamalıdır. Azərbaycan hakimiyyəti bu redaktələri eləməlidir özünün siyasətində. Rusiya bizə dost deyil. 15 sentyabrda biz
Bakının işğaldan azad olunmasının 100 illiyini qeyd edirik. Erdoğan gəlir iştirak edir. Çox böyük əhval ruhiyyə ilə, çox böyük coşku ilə və hər kəsində ürəyindən keçən bir iş olur. Üstündən 12 gün keçir, Putin gəlir. Yəni nədir? Bizim müstəqillik günlərimizdə Rusiyanın hərbi dəniz donanması gəlir dayanır burada, Bakı buxtasında. Bizə 18 oktyabrda gəlib dayanır, 17 noyabrda dayanır, 28 mayda dayanır. Yəni bütün tarixi günlərimizdə gəlir dayanır burada. Bizə təhdiddir, ümumiyyətlə təhdid eləyir bunları. Ondan əlavə də bizim üçün o Rusiya, ona da silah satır, bizə də silah satır. 100 il qabaq da belə idi, atan Kazaklar idi. İndi 100 ildən sonra heç nə dəyişməyib. Yəni, amma biz bunu dəyişdirməliyik, bunu bacarmalıyıq və torpağımızı işğaldan azad eləməliyik. Təbii ki, iqtidarlı və müxalifətli bir yerdə. Bizim bu mitingimiz həm hakimiyyətə bir yeni şərait yaradır, belə deyək ki, istifadə eləsin bundan, həm də biz hakimiyyətdən tələb eləyirik. Konstitusiyon borcunu yerinə yetirsin, vəzifəsini yerinə yetirsin. Bu qədər hakimiyyətdədir, zəhmət olmasa yerinə yetirsin. Əskərimiz şücaət göstərir, qəhrəmanlıq göstərir. Diplomatiyamız da ona uyğun olmalıdır. Biz 2016-cı ilin aprelində qələbə qazanırıq. 3 gündən sonra qələbəmiz heçə indirilir danışıq masası ətrafında. Bizim əsgərlərimiz var, nümunəvi əsgərlərimiz, Mübariz İbrahimov, Fərid, başqaları, nə qədər qəhrəmanlarımız var. Biz onlardan danışırıq. Onlar fərdi qəhrəmanlardır, milli qəhrəmandır. Amma onlar, belə deyək ki, özləri öz qərarlarını verib. Adam məktubunu yazıb, vida məktubunu yazıb, atasına, anasına, hər kəsə, bizə yazıb qoyub və gedib hücuma. Ona hücum əmri verilməyib. Dövlət hücum əmri verməlidir, vətən müharibəsi başlamalıdır. Bu 25 ildən sonra bütün bu nöqsanlar aradan qaldırılmalıdır, edilməlidir. Daha filan sammitdə belə olacaq, filan işdə belə olacaq, filan məsələdə belə olacaq. Bu tarixi yığışdırıb qoymaq lazımdır arxivə. Konkret olaraq bu gündən işli başlamalıdır, iş görülməlidir. Biz hakimiyyətdən bunu tələb edirik və istəyirik ki, bunu yerinə yetirsin. Bunu yerinə yetirəcəyi təqdirdə mitingində əsas işi qətnaməsi mən elə təsadüfən bunu da götürmüşəm, bunu da sizə verərəm. Bütün bu qətnamədə də bu öz əksini tapıbdır. Bunlar olmalıdır. Mütləq bu tələblərimiz yerinə yetirilməlidir. Və davamlı da olacaq. Siyasi deyək ki, tələblər, qərarlar, şüarlar istəsən də, istəməsən də olmalıdır. Bu mümkündür, siyasətsiz bu mümkün deyil, aydındır. Yəni, ola bilər ki, kimsə rəncidə olur, kimsə narahat olur, kimsə belə eləyir. Yəni, Azərbaycan hakimiyyəti bu qədər qorxaqdır, bu qədər zəifdir, bir şuarla yıxılacaq, yox. Qarabağ yarası almış bir xalq üçün mitingə gələnlərin sayı sizdə bir fikir formalaşdırmadı mı? Yəni ki, 1 milyondan artıq qaçqın, ümumilikdə 10 milyon əhali və mitingə gələnlərin sayı. Bu biraz nisbi məsələdir. Mitingə qədər başqa cür düşünənlər də vardı. Ay alınmayacaq, vay alınmayacaq. Adam az gələcək. Yəni adam kifayət qədər gəldi. İndi o nisbəti götürəndə o istədiyimiz, nəzərdə tutduğumuz adam gəldi və alındı. Onu hara yerləşdirəcəyik? Azadlıq meydanına. Azadlıq meydanı yoxdur. Azadlıq meydanı olub indi ancaq və ancaq nə bilim Formula 1 üçün, yəni maşın yarışlarının keçirilməsi üçün azadlıq meydanını indi azad eləmək lazımdır. Bu dediyimiz adamlardan da onu gözləmək, yəni mütləq Qarabağlılar, mütləq qaçqınlar, mütləq köçkünlər, mütləq məcburi köçkünlər filan bu da doğru deyil. Nə üçün? Onlar artıq, belə deyək də, bir nəsil dəyişir. Azərbaycanda xeyli artıq o qaçqın və köçkünün sayı azalıb, yəni əsl o gələnlərin, dünyasını dəyişənlər, Allah rəhmət eləsin, azalıblar. Bundan başqa bunlar məskunlaşıblar, artıq yataqxanalardan köçürülürlər, biraz uzaq məsafəyə şəhərciklər salınıb, bu işlər görülürdü və s. budur. Amma təkcə onların işi deyil, bizim hər birimizin işi. 10 milyon olaraq, ona görə də 10 milyonu dediyiniz doğrudur. Amma Azərbaycanda bu cür kütləvi aksiyanı yalnız və yalnız o zaman eləmək olar ki, Azərbaycanda hər kəs yumruq kimi bir hədəfdə birləşir. Qarabağın azadlığı uğrunda birləşir. Bu ilkdir, ilk addımdır. Ona görə də burada mənə elə gəlir ki, artıq hesablamaq lazımdır ki, bu kifayət qədər hər birimizə bir stimul verdi ki, bu uzun zamandan sonra gözlənilməyən ilk tədbirdir və bu qədər iştirakçı da var. Məsələlərdə də daha kim nə istəyirsə özü, öz Allahı və vicdanı qarşısında desin və qiymət versin. Amma hər halda bu yaxşı başlanğıcdır. Bəy, hakimiyyət nümayəndəsi Siyavuş Novruzov açıqlamaların birində belə deyib ki, stadiona mitingə getməklə Qarabağ problemi həll etmək mümkün deyil. Necə dəyərləndirirsiniz? Bu, Siyavuş bəyin özünün fikridir.
Yəni başqa belədir. Döyüşə getməklə olmaz, şuar eləməklə olmaz. Əsgər yola salınır, əsgərə uğur arzulamaqla olmaz. Filankəsin oğlu, filankəs əsgər gedir, gəlin deyək ki, bəs o gedəcək qələbə bayrağını sancacaq. Ondan olmaz, bununla olmaz. Və parlamentdə Qarabağ komitəsi yaratmaq olmaz və s. Hə, bu bütün olmazların hamısının biri də budur. Bu belə düşünür. Biz hesab edirik ki, doğru düşünmür. Bizim işimizi o doğru saymır, biz də onun yanaşmasını doğru saymırıq. Azərbaycanın bütün dövlət strukturlarında, bütün dövlət strukturlarında erməni qanı daşıyanlar, erməni pərəstlər, adamlar var. Hər yerdə var. Deputatlar var ki, bir neçə erməni saxlayır. Aydındır mı? Yəni, o pis mənada yox ha, ailə üzvünün bir neçəsi ermənidir. Yəni, bu cür adamlar var Azərbaycanda. Belə olduğu təqdirdə Azərbaycanda problemi həll etmək necə mümkündürsə, buyursunlar, desinlər, biz də qəbul edirik. Biz deyirik ki, parlamentdə dinləmələr olsun. İstəmişik dəfələrlə. Bir dəfə Heydər Əliyevin zamanında olub, 2001-ci ildə. 2000-2001-ci ildə olub. Ondan sonra heç vaxt olmayıb. Yəni, bu da olmasın, o da olmasın, bu da olmasın, bəs nə ilə olsun? Güclü ordumuz var. Bu ordu nəhayət əmr alıb. Torpağı azad eləməlidir, yoxsa yox. Bu ordu ancaq paraddan paradda iştirak eləməlidir. Ancaq şuarlar deyəndə iştirak eləməlidir. Yəni, budur. Ordunun təyinatı var. Ordunun təyinatının da arxasında ordunun orduya komanda verən adam olmalıdır və eləməlidir. Buyursunlar, desinlər, hamımız olaq müsəlləh əsgər. Canımız vətən sənə fəda olsun. Gedək. O şəhidlərin heç birisindən biz artıq deyilik. Ola da bilməli, istəsək də. Onlar bəxtəvərdilər, xoşbəxtlər. Allah yanında da, bəndə yanında da, millətin də yanında, dövlətin də yanında cənnətdədirlər. Və biz də indi belə, biz də hamımız da öləcəyik. Mən də öləcəm, Siyavuş da öləcək, hər kəs öləcək. Amma hamı şəhid olmayacaq ki. Və gedək şəhid olaq. Torpağımızı azad eləyək və desinlər budur. Bu, yəni, stadiona toplaşdıq, bunu eləmək olmaz, orada eləmək olmaz. Ancaq bir-birimizə lağ eləməliyik. İqtidar müxalifətə, müxalifətdə iqtidara. Və dəxli olmayan məsələlərdən danışmalıyıq, dəxli olmayan yerlərdə. Parlamentin 100 illiyi kesiləcək, biz parlamentdən danışmayacaq. Elə şey olur. Ölkənin bütövlükdə Azərbaycan Xalq Cümhuriyyətinin qurulmasının 100 illiyinə danışacaq, Rəsulzadənin adını çəkmək olmaz. Niyə balam? Ola, belə olmur axı. Heç-bəs bunları biz demirik. Amma Qarabağı almaq üçün nə gərəkirsə, çobanın da fikri gərəkirsə, onun da əgər fikri keçərlidirsə və keçərli olmalıdır, ondan da istifadə olunmalıdır. Hər kəsin fikrindən bu yanaşılmalıdır. Zəhmət olmasa, mən təklif eləyirəm ki, 10 il bundan qabaq təqdim elədiyimiz rəsmi şəkildə Qarabağda antiterror əməliyyatı keçirmək haqqında sənədə bir də baxsınlar. Baxıblar. Milli Elmlər Akademiyasında bir şöbə yaradıblar. Bunu yaratdılar, yəni bizim təkliflərimizin içərisində. Onlarla təklifimiz vardı. Təbii ki, o diplomatik korpusa hər şey demək olmazdı, amma Azərbaycan hakimiyyətinə, Azərbaycan dövlət başçısına hər şey demək lazım idi və hər şeydə təqdim olunub. Çox xahiş edirik ki, əgər baxsalar, eləsələr sizin bu veriliş üzə, bu çəkiliş üzə, ona bir də təkrar baxsınlar. Əgər tapa bilməsələr, itirilibsə, eləyibsə, o vaxt o Novruz Məmmədovda idi yəqin ki, bildiyim qədər, yəni administrasiya getdiyinə görə. Amma indi əgər tapa bilməsələrsə, biz yenə də arxivimizdən çıxardıb onu verərik. Aydın bəy, təşəkkür edirəm, minnətdarım. Sizə təşəkkürlər, sağ olun. Sağ olun.